Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Ermənistan Başnaziri Nikol Paşinyanın növbəti həftə Rusiya Prezidenti Vladimir Putin ile baş tutacaq görüşdən sonra vəzifəsindən istifa verəcəyi iddia edilib. Sfera az xəbər verir ki, onun yerinə isə sabiq kəşfiyyat direktoru Artur Vanitsyanın gətiriləcəyi bildirilir. 44 günlük hərbi əməliyyatlardan sonra vətən xaini elan edilən Paşinyanın yenidən nüfuz qazana bilməyəcəyi bildirilən xəbərdə Ermənistanda rəhbərliyin gizli ötürülməsi üçün danışıqların başladığı qeyd olunub. Məlumat üçün bildirək ki, Ermənistan Prezidenti Armen Sarkisyan da hökuməti istifaya çağırıb. O, bu barədə Moskvada Rusiyadakı erməni diasporunun nümayəndələri ilə baş tutan görüşdə bildirib. Bu qədər böyük bir faciənin yaşandığı hər bir ölkədə sadəcə bir həll yolu var, buna səbəb olan hökumət getməlidir deyə Sarkisyan qeyd edib.